Assalamu alaykum və rahmetullah və bərəkətləri. Qardaşlar, ilk öncə yenə deyirəm həmin məsələyə. İlk öncə bilmək lazımdır ki, Cümə namazının əvvəl sünnəti sabitdir, sabit deyil. Bu məsələ ictilaflıdır. 2 rəy var. Ən güclü 2 dənə rəy var. 1-ci rəydə odur ki, icazə verirlər, 2-ci rəydə də odur ki, icazə vermirlər. Lakin hansı rəy daha doğrudur? Hansı rəy daha doğrudur? O, o ki, o alimlər ki, deyirlər ki, Cümə namazının əvvəl sünnəti yoxdur. Ona görə ki bu barədə nə peyğəmbər sallallahu alayhi və sallamdan, nə xalifələrdən, nə də səhabələrdən kimdən isə varid olmayıb. Bu barədə buna dalalət edən səhih sünnə yoxdur. Amma o hədislər ki var, gəlib ki peyğəmbər və ya xüsusilə səhabələr cümədən əvvəl namaz qılıblar. Buların hamısı ümumi nafilə mütləq şəkildə nafilə hüqumündədir. Və kimsə demir ki nafilə namazı qılmaq olmaz. Bəli, nafilə namazı qılmaq olar, amma ratibi sünnətdən gedir söhbət ki, hansı ki ona deyirlər cümənin əvvəl sünnəti. Belə bir sünnə olub bu peyğəmbər sallams dövründə olmayıb. Belə bir sünnə olmayıb, heç bir sahabadan gəlməyib. Nə gəlibsə əsərlərdən, sahabələrin feyllərdən, hətta peyğəmbər sallasa da cümədən əvvəl qılması bunların hamısı mütləq şəkildə olan nafilə namazlarıdır. Buna icazə verirlər, bunda problem yoxdur, amma Hansı ki əzəndən sonra, cümə namazının əzənindən sonra verilir, əzəndən sonra qılınır, ona deyilir ratibü sünnə. Söhbət bundan gedir ki, sual belədir. Peyğəmbər sallallahu alayhi və sallamın dövründə əzən verildikdən sonra peyğəmbər səl sal münafilə, yəni cümənin əvvəl sünnətini qılıb sual budur. Sahabələrdən kimsə peyğəmbər sallallahu dövründə əzən veriləndən sonra qalxıb nafilə namaz qılıb Sünnəni bilən insan mümkün deyil ki, desin ki qılıb. İbnül Qayyim Rəhməhullah deyir ki, Zədul Meəddə kim desə ki, peyğəmbər sallallahu əleyhi və səlləm qılıb, deyir o sünnədə ən cahil insandır. Yəni sünnəndə sünnəni ən bilməyən insandır. Sünnə elmindən ən uzaq olan insandır. Çünki peyğəmbər sallallahu əleyhi və səlləm dövründə bir əzən olub, o da peyğəmbər sallallahu əleyhi və səlləm minbərə mindikdən sonra Bilal radiyallahu anhu verir. Peyğəmbər sallallahu əleyhi və səlləm xutbəni verməyə minbarə çıxanda onda verib Bilal. Və heç kəs sahabelərdən durub qılmayıb. Heç kəs sahabelərdən durub qılmayıb. Nə Peyğəmbər sallallahu əleyhi və səlləm Bilal əzan verəndən sonra durub nafilə namazı qılmayıb. İbn -i, İbn Teymiyyə Rəhməhullah böyük fətvalar kitabında nəfiy elir ki, Rasulullah sallallahu əleyhi və səlləm ilə belə şey varid olmayıb. Həmçinin Hafiz ibn el-Hacər Fethul Bari kitabında gətirir ki, peyğəmbər sallallahu əleyhi və səlləm ilə əvvəl sünnət qılmaq barəsində sabit heç bir şey yoxdur. İbn Baz rahiməllahundan soruşulur, Ləqnətud-daimədən soruşulur, Şeyx Fəuzandən soruşulur, Şeyx İbn Ötaymindən soruşulur. Bunların hamısı deyir ki, bu barədə sabit sünnə yoxdur. Çünki peyğəmbər sallallahu əleyhi və səlləm dövründə qılılmayıb bu. Maliki məzhəbində də həmçinin odur ki, cümənin əvvəl sünnəti yoxdur. Hənbəli məzhəbində məşhur rəy odur ki, cümənin əvvəl sünnəti yoxdur. Şafi məzhəbində ikidəy var. Olur deyənlər, olmur deyənlər. Ona görə məsələdə bu qədər ixtilaf varsa, məsələdə ən salamatı nədir? Tərk eləmək. Hətta bidət etmiş olmayasan. Və bəzi hənəfillər bunu cümə namazına da, zöhr namazına da qiyas eləyirlər. Bu qiyas düzgün deyil. Çünki cümə namazı özü müstəqil bir ibadətdir. Onu e Zöhr namazına qiyas eləmək doğru deyil, çünki zöhr namazına mukhalifdir. Həm oxunuşunda, cümədə səslə oxunur, zöhrdə səslə oxunmur, həm rəkatlərində ona görə cümə namazını zöhr namazına qiyas eləməyin özü də doğru deyil. Ona görə bu məsələdə ən doğru rəy odur ki, qardaşlar, cümə namazının əvvəl sünnəti peyğəmbərdə nə də sahabelərindən e, sabit olmayıb. Nə peyğəmbər sallalləhə və səlləməndən, nə də sahabelərdən sabit olmayıb. Ona görə də ən salamatı nədir? Sabit olmayan şey etməyəsən. Allah var.